Ukrayna Silahlı Qüvvələri işğalçı Rus ordusunun daha 2 əsgərini əsir götürüb. Görüntülər Telegram kanallarında yayılıb. İşğalçıları əsir götürən Ukraynalı hərbiçilər Rusların qorxu içində olduğunu və hər zaman olduğu kimi analarından kömək istəyəcəklərini deyir. Əsirlərin görüntülərini təqdim edirik. Маме позвонишь. А вот так. Нет, ну сейчас подслоны, алло. Вы давайте камон. Ага. Сколько лет тебе, Юрий? Сколько? 34. А мне 54.